İqtisadiyyat İnstitutunda görkəmli iqtisadçı alim, əməkdar elm xadimi, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Əli Nuriyevin adından olmasının 80, elmi pedaqoji fəaliyyətinin isə 55 illiyinə həsr olunan tədbir keçirilib. Tədbiri giriş sözü ilə İqtisadiyyat İnstitutunun direktoru Professor Nazim İmanov açaraq, yubilyarın 55 illik səmərəli elmi pedaqoji fəaliyyətindən danışıb. Bildirib ki, Əli Nuriyev ərazi istehsal kompleksinin formalaşması, məhsuldar qüvvələrin yerləşməsi, regional siyasət və idarəetmənin aktual problemlərinə həsr olunmuş 270 elmi əsərin, o cümlədən 25 monoqrafiya və broşurun, 8 monoqrafik əsərin müəllifidir. Onun bir çox elmi təklifləri praktikada tətbiqini tapıb. Natiq, görkəmli alimin şöhrətinin ölkə sərhədlərindən kənara çıxdığını, onun bir sıra ölkələrdə Azərbaycan elmini ləyaqətlə təmsil etdiyini və müxtəlif beynəlxalq qurumların üzvü olduğunu söyləyib. Azərbaycan Dövlət İqtisad Universitetinin kafedra müdürü, İqtisad elmləri doktoru Professor Məhiş Əhmədov, böyük və zəngin yaradıcılıq yolu, millət vəkili, siyasi elmlər doktoru Professor Elman Nəsirli, Əli Nuriyevin Dövlət İdarəçiliyi Akademiyasında elmi təşkilatı fəaliyyəti və onun nəticələri və Sumqayıt Dövlət Universitetinin müəllimi, İqtisad elmləri doktoru Professor Şəfa Əliyev, müdrik insan və kamil müəllim mövzusunda məruzələrlə çıxış ediblər. Qeyd olunub ki, yüksək ixtisaslı kadrların yetişdirilməsi sayəsində Əli Nuriyevin mühüm xidmətləri var. Onun rəhbərliyi altında 30-a yaxın elmlər və fəlsəfə doktorluğu dissertasiyası müdafiə edilib. Alim Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutundakı və Akademiyanın Naxçıvan bölməsindəki ixtisaslaşdırılmış dissertasiya şuralarının, Azərbaycan Milli Elmlər Akademiyasının xəbərləri, Azərbaycan Milli Elmlər Akademiyasının Naxçıvan bölməsinin xəbərləri, İpək yolu, kooperasiya, dövlət idarəçiliyi, nəzəriyyə və təcrübə jurnallarının redaksiya heyətinin üzvüdür. Bildirilib ki, 1990-1992-ci illərdə respublikada yeni inzibati rayonların yaradılmasında onun konsepsiyası əsas olaraq qəbul edilib. Səmərəli elmi pedaqoji fəaliyyəti, iqtisad elminin inkişafındakı xidmətləri nəzərə alınaraq görkəmli alim 80 illiyi ilə əlaqədar Azərbaycan Milli Elmlər Akademiyasının fəxri fərmanı ilə təltif edilib. Tədbirdə Biznes Universitetinin rektoru Professor İbad Abbasov, Azərbaycan Texniki Universitetinin rektoru Professor Vilayət Vəliyev, Azərbaycan Dövlət İqtisad Universitetinin prorektoru Dosent Səadət Kəndilova, alimin qızı iqtisad üzrə fəlsəfə doktoru Mətanət Abdalova və başqaları Azərbaycan iqtisad elminin inkişafında böyük xidmətləri olmuş Əli Nuriyevin çoxşaxəli fəaliyyətindən, yüksək insani keyfiyyətlərindən danışıb alimi yubileyi münasibəti ilə təbrik ediblər. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.